az yavaşok. Neyine demekim? Diğer kimsem de. Des. Ata. Karşılar bizi. Para gelirsiz. Burada yer yoktu. Çıkın bayra. Hey. Geçikmemiş. Hey. Akşamınız hayır doktor. Yok yok. Bircə sənin pili dalının yeri çatmırdı burada. Bura dəlixanadır ki. Evin təmiri xoşuma gəlmiş. Hara gedirsiniz? Bana mənim göz açı toyuqlarım. Pardon. Hava necədir? İnanılmaz necə yaxşı yerdi. Beni şaharsın. Hoppa! Yemək əladır. Biri mənə başa salsın. Burada nə olub axı? Kısası budur ki, sen zibile düşmüşsen, ha? Hey! Deyilsin, o bana doktor lazımdı. Kuyruğumuz karşınır. Yaxşı, baxa görək ne olur. Xayiş edirəm, pop koymayın xalçama. Her şey əladı, her şey zordu. Brooklyn'dan kimse var burada. Bu maz soyuq dəyməyə qarşıdır. Ama problem budur ki, sənə bunu kim çəkəcək? Brad Pitt'e keçi lazım değil. Burada utanmalı bir şey yoxdur. Kişilərdə bu tez-tez baş verir. Yəqin ki, stres keçirirsiniz. Nə stres? Onu cəlb eləmirəm. Mən axı göğərçinəm. Bu əclaf göğərçinləri sevmir. Mənə bax, yalan danışma. Soruşun ondan bütün günü neynir? Neynirsən? Heç, bu dağda tək otururam. O birisi göğərçinlər kimi mənim yanımda oturmur. Heç mənə fikir də vermir. Olar bir şey deyim. Başqa quşların sinələrinə baxır. Başa düşündə abrını itirib. Nə qədər demək olar? Mənim narıncı rəngdən xoşum gəlir. Onların da sinələri narıncı olur. Sən nə qaz, nə qartal, nə də qaran quşsan. İstəsən, istəməsən, sən göğərçinsən. Nə istəyirsən, sonra deyəm. Doktor, icazə verin, bir sual verim. Mən profildən zamiqə oxşamıram ki. Araq sizin vestibulyar aparatınıza təsir eləyə bilər. Elə viskinin özü də. Mən ancaq toylarda içirəm. Dur ayağa görüm. Dur. Əlini burnuna apar və ayağını qaldır. Burun? Ayaq. Yaxşı deyil. Özünü buraxmısan. Bu xət üzrə hərəkət elə. Bir, iki, üç, dörd. Əl çək bu araqdan. Öz sağlamlığını pis günə qoyacaqsan. Qorxuram ki, əyyaş olmuşsan. Olin. Sərxoş meymun, bu biabrıçılıqdır. Biabr oldum. Səndə baş verən bu cür hallar əqli xəstəliklə bağlıdır. At, at. Əsas odur ki, topa fikrini cəmləməyəsən. Yorma məni. Beynini təmizdə. Sən adamsın axı. Özünü toplamalısan. Bu saat tutacaq. Bu saat tutacaq. Uuu, artıq hər şey alınır. At, topa atacaqsan ya yox. Bəs deyirdin, heç nə alınmayacaq? Öldüm gözəməkdən. Bu saat dişləyəcəm səni. At! Topu mu? Atta bu zəhrimarı! Attı topu! Attı! Elisə bilirəm! Attı topu! Kişəcəm sən! Hamıya kömək eləyə bilməzsən, ay kişi! Hey! Həkim lazımdır! Hə, buradayam, nə olub? Qulaq as, məni polisdən qovurlar. Köstəbək kimi kör olmuşam. Kömək eləyərsən? Yaxşı, 5 dəqiqdən sonra. Oldu? Yaxşı. Qışqırma belə. Bağışla. Bax, gör necədir. Hoppa. Atam atak, əla. Daha məni polisdən qovmayacaqlar. Çox sağ ol, yerim. Həmişə qulluğundayam. Gedim rəisə kömək eləyim. İndi mənim qabağımda heç kim dayana bilməz.